nesil mənasında mən Zaur müəllimə bu paşa müəllimin davamçısı deyərdim hocam. Zaur müəllim hüquqşünas olmasına baxmayaraq ədəbiyyata, yazar insanlara dəyər verən bir şəxsiyyətdir. Kamil müəllim də inanın ki, bundan qabaqçı Oxu kəndi haqqında kitab çıxanda orada Paşa müəllim haqqında geniş məlumat vermişdi, o kitabı təqdim elədi. Çox sevindim. İnanın tez-tez vərəqləyirdim. Amma işlədə ki, bu kitabı Zaur maddi cəhətdən dəstək göstərib, Kamil müəllim Paşa müəllim haqqında bildiklərini, tərcümə-i halını yazıb ortaya bu kitab çıxasıdır. Sevindiyim dəqiqələrin biri yox, birincisi oldu. İndi burada əyləşən müəllimlərin qarşısında Paşa müəllimin keçdiyi elm sahəsində, keçdiyi yollardan danışsam, bəlkə tanımış olaram. Niyə ki, çox gözəl ziyalılarımız qeyd etdi. Amma bir ata olaraq, gözəl ata, gözəl müəllim yoldaşım. Yüksək mənəvi keyfiyyətlərə sahib olan gözəl məktəb rəhbəri Nurpaşa müəllim haqqında. Nurpaşa müəllim məktəbin direktoru olduğu zaman mən də təlim-tərbiyə işləri üzrə onun mavini olmuşam. Tədris işləri üzrə olmuşam, müdür olmuşam. Onunla birlikdə işləmişik. Məktəbdə bizim işimiz nümunəvi olduğuna görə, qabaqçıl məktəb olduğuna görə bizim iş təcrübəmiz yayılıb məktəblər arasında. Və bu, xüsusilə Nurpaşa müəllimin müstəsna xüsusiyyətləri, onun çalışqanlığı, onun elmə fədaisi olması hesabına yaranmışdır. Mən Nurpaşa müəllimdən 1958-ci ildə tanış olmuşam. Bir məktəbdə çiyin-çiyinə işləmişik. Nurpaşa müəllimə qiymət vermək hər adamın, hər müəllimin işi deyil. Nurpaşa müəllim o qədər yangılı, o qədər gözəl istedadlı müəllim olub ki, onun tək müəllimliyi ilə onun əməyini ölçmək qeyri-mümkündür. O, ədəbiyyatı, incəsənəti, şeiri, onun çox gözəl şeirləri var, çox gözəl hekayələri var. O, şagird başqa müəllim kimi sinifə girib çıxmayıb, ancaq o ömrünü məktəbdə başa vurub. Bütün müəllimlər gedərdi, Nurpaşa müəllimlə mən qalardıq. Biz bayram günlərində birlikdə fəaliyyət göstərirdik Nurpaşa müəllimlə, konsertlər hazırlayırdıq. Onun bədii hissəsini mən hazırlayırdım, ədəbi hissəsini Nurpaşa müəllim hazırlayırdı. Və sonra biz birləşib bir-birimizə məsləhətləşirdik. Həm də hər ikimiz hazırlayan verilişə baxırdıq, elə konsert gününə kimi biz həmişə məktəbdə olmuşuq. Müəllimlər gedirdə evlərinə, biz dərsdən sonra dayanırdıq, uşaqlar dayanırdı. Gözəl kombinasiyalar qururduq, gözəl özünün şeirlərindən yazırdı. Məsələn, uşaqlar əzbərləyirdilər, necə burada səsləndi ki, ürəyimi göstərdin, həkim cibimə baxdı. Ata-ana yuxlayır, oğlu küçələrdədir, satirik belə şeirlər bu şagirdlərə həsr etmişdi belə şeirlər ki, yəni satirik şeirlərdir, şagirdləri düzgün yola dəvət etmək, vaxtında evində, ailəsində olmaq və eyni zamanda cəmiyyəti qamçılayırdı, rüşvətxorluğun başlanması, ondan sonra sosial ədalətin pozulması ilə haqqında o şeirləri məsələn yazırdı. Bəzən də verirdi, biz şagirdlərə konsert vaxtı əzbərlədirdik və onu deyirdilər. Bax, Nurpaşa müəllim belə nüfuzlu, şəxsiyyətli, qadir bir müəllim idi. Yaşa, yaşa, əziz anam, al günəşli, Azərbaycan! Nurpaşa Umaroğlu Hümmətov 1923-cü il may ayının 12-sində Şəki rayonunun Oxu kəndində anadan olmuşdur. Pedaqoq, şairin atası Umar kişi 1930-cu illər qaçaq hərəkatının ən fəal öncüllərindən olmuşdur. Keçmiş Sovet rejiminə qarşı mübarizə aparmışdır. Atasının ölümündən sonra balaca Nurpaşanın anası da sürgünə məruz qalmış,
O böyük qardaşı Əli və kiçik qardaşı Nurməmməd ilə birlikdə ana nənəsinin nəvazişi və himayəsi ilə böyümüşdür. Nurpaşa müəllim şagirdlərlə çox yaxın olurdu. Şagirdlərlə dost olurdu. O şagirdlərin yaxşı oxumasına, intizamlı olmasına, vətənpərvər olmasına nəzarət edirdi və şagirdlər ondan nümunə götürürdü. Şagirdlər bizim işlədiyimiz dövrdə 11 nəfərə qızıl medal vermişik. İşlədiyim müddətdə. Bu qızıl medalların verilməsi əlbəttə asan başa gəlmir. Şagirdlər Nurpaşa müəllimin göstərişi əsasında çox ciddi çalışırdılar və müvəffəq olurdular. Nurpaşa müəllim kollektivdə çox böyük hörmətə malik idi. Onun təşkil elədiyi pedaqoji şuralarda müəyyən metodiki işlər müzakirə olunurdu. Təlim tərbiyənin yüksəlməsi yolları haqqında o gözəl mühazirələr danışırdı. Ümumiyyətlə, Nurpaşa müəllim bizim kənddə çox hörmətə malik müəllim idi. Həqiqi o müəllimliyin bütün xüsusiyyətləri onda var idi. Zaman öz axarında gedəcəkdi. Bu kitab Nurpaşa müəllimin ruhunu təzəllətəcək, hər sonra gələn nəsillərə Nurpaşa müəllim böyüklüyünü təqdim edəcəkdir. Mənim arzum istəyim odur ki, hər kəs ömründən sonra yüz illəri yaşaya bilsin. Nurpaşa müəllim heç vaxt unudulmur. Onun işləri bu saat məktəbdə davam etdirilir. Məktəbdə onun iş nümunələri yayılır, öyrənilir və məktəbdə işləyən müəllimlər onun tələbələridir, mənim tələbələrimdir. Biz onların müəllimi olmuşuq. Nurpaşa müəllim onların gələcəkdə yetişməsi üçün böyük zəhmətlər çəkir. Əlbəttə, o şeir də yazırdı. Uşaqları Ədəbiyyat Dərnəyi təşkil edir. Uşaqlar da şeir yazırdılar. Ümumiyyətlə, bədii qiraət oxuyurdular. Şagirdlərin hər tərəfli yetişməsi üçün, xüsusilə vətəni sevmək, vətənə nümunəvi insan olmaq, fayda vermək kimi vərdişləri yaratmaq Nurpaşa müəllimin əsas məqsədi idi. Və indi də onun işləri davam etdirilir. Məktəbdə qoyduğu müəyyən metodiki işlər indi onun şagirdləri tərəfindən, müəllimlər tərəfindən davam etdirilir. Əlbəttə, Nurpaşa müəllim mənim üçün çox böyük bir şəxsiyyət idi. Ondan həm tələbə yoldaşıydıq, həm də iş yoldaşıydıq. Və Nurpaşa müəllim özü elmlər namizədi olmaq etibarı ilə o müəyyən metodiki işləri özü müəyyən tədbirlərdə həyata keçirirdi. Mən bunun təcrübəsindən mən özüm istifadə eləmişəm çox zaman. Bunu mən unutmuram, bunu həmişə xatırlayıram. Nurpaşa Hümmətovun Tanrıdan
Diləyim kitabının təqdimatıdır. Nurpaşa müəllim yüksək mənəvi keyfiyyətlərə malik bir insan olmuşdur. Bugün mən fəxr edirəm ki, mən Nurpaşa müəllimin evladıyam. Nurpaşa müəllim sözün əsl mənasında çox gözəl ailə başçısı idi. Onu da sevdirən bizləri sözün əsl mənasında bir valideyn olaraq sevməsi, əzizləməsi. Nurpaşa müəllim nəinki bizim üçün ata, həqiqətən də neçə kimsəsizlərin, neçə ehtiyacı olanların mənəvi atası olmuşdur. Hər dəqiqə Nurpaşa müəllimin, yəni atamın gözəl xatirələri yada düşəndə sevə-sevə, qəhərlənə-qəhərlənə danışırıq. Bəli, bugün Nurpaşa müəllim yoxdursa, həyatdan köçmüşdürsə də, amma heç vaxt ata olaraq, gözəl ata olaraq, ailə başçısı olaraq, gözəl müəllim olaraq heç kəsin yaddaşından silinməyəcəkdir. Bu da biz evladlar üçün həqiqətən çox fərəhli bir işdir. Bugün sevinirəm ki, atamın varı devləti onun gözəl adı sanıdır. Bəli, sevinməyinə dəyər. Ona görə də bugünkü kitabın təqdimatında iştirak eləyənlərə qardaşlarım adından, əzizlərimiz adından, Nurpaşa müəllimin nəvələri adından, Nurpaşa müəllim sevərlər adından dərin təşəkkürümüzü bildiririk. Nurpaşa Hümmətov müəllim olduğuna və bu məqsədə xidmət etdiyinə görə öz fikirlərinin təsirini qüvvətləndirmək üçün şeirə əl atmışdı. Şair müəllimin dostu Bəxtiyar Vahabzadə bu xüsusda Kənd müəllimi adlı məqaləsində yazırdı. Nurpaşanın şeirlərində mənim xoşuma gələn ən mühüm məsələ müəllimliyindən gələn cəhətdir. Bu da onun əsas təlim-tərbiyə mövzusuna çox meyil göstərməsindən ibarətdir. Nurpaşanın şeirlərinin ikinci mühüm xüsusiyyəti onun yığcamlığı və lakonikliyidir. Dördcə misralıq, Güzgü ol şeiri bu cəhətdən çox səciyyəvidir. Güzgü ol, əzizim, güzgü ol hər an, hər şeyi əks elə təmiz ayna tək, ancaq düzgü kimi susma heç zaman, əyriyə düşmən ol, doğruya kömək. Nurpaşa Hümmətov 1989-cu ildə dünyasını dəyişmiş, Oxudkənd qəbristanlığında dəfn olunmuşdur. Əsərləri əlyazma şəklindədir. Şeirlərində nümunələr 2006-cı ildə Azərbaycan Yazıçılar Birliyinin Şəki bölməsi tərəfindən tərtib edilən Söz, Söz, Söz adlı şeirlər toplusunda nəşr edilmişdir. Nurpaşa Hümmətov bədii və elmi istiqamətlərdə yazıb yaratmışdır. Abad olsun, kənd inkişaf eləsin, ziyalı kənd olsun. Əlbəttə, onun zəhməti əsasında o bizim Oxud kəndi ziyalı kənd hesab olunur. Çünki ziyalılar yetişir. O, ümumiyyətlə, müəyyən adamların, o zamanki müəllimlərin, əlbəttə, pedagoji məktəbdə oxuyarkən, çox gözəl bizim müəllimlərimiz var idi. Hüseyin Küçlü, Yusuf Kənan, İsmail müəllim, belə Mahtaban müəllim. Onlar öz dərslərində, praktiki dərslərdə ümumiyyətlə
Nurpaşa müəllimin belə yetişməsinə müəyyən qədər təkan verirdilər. Çünki o dövrdə, məsələ, Nurpaşa müəllim onu fikirləşirdi ki, mütləq xalqa xidmət eləmək lazımdır, xalqı ziyalandırmaq lazımdır. 1931-ci ildə Oxud kənd məktəbinə qəbul olunub. 1938-ci ildə 7-ci sinfi bitirərək Şəki şəhər pedaqoji texnikumuna daxil olmuş, 1941-ci ildə oranı müvəffəqiyyətlə başa vurmuşdur. 40-cı illərdən ədəbiyyata gələn Nurpaşa Hümmətov şeir və hekayə yazmağa başlamış, uşaqların təlim-tərbiyəsi ilə bağlı olan şeirləri mətbuat səhifələrində dərc olunmuşdur. Böyük Vətən müharibəsi illərində döyüşən ordu sıralarına səfərbər olunmuş, 1943-cü ildə yaralandığına görə ordu sıralarından azad edilmişdir. Nurpaşa Hümmətov işıqlı, nurlu bir alim ömrü də yaşamışdır. O, həmişə uşaqların içərisində olurdu. Necə mən olurdum, o vaxt mən pionir başda səhərbər işləyirdim. Daima uşaqların içərisində olurdu. O da elə heç məlum otağına getməyini bilməzdi Nurpaşa müəllim. Sinifdən çıxıb o müəllim otağına çatınca zəng vurulurdu, Nurpaşa müəllim geri qayıdırdı ki, filan sinifə girəcək. Bax, belə bir müəllim olub. Yəni, candan yanıb, bütün əzalarını israf eləyirdi şagirdlərin yolunda. Xüsusilə inşa yazılarında o özü də həmin yazılardan həzz alırdı. Şarişlərin yazdıqlarını, şarişlər gözəl fikirlər söyləyirdilər, müstəqil yazılar deyirdilər, mücərrət mövzular. Bax, o mövzuda, ona görə də indiki məktəblərdə onun o nəzəriyyəsi tətbiq olunsa, daha münasib olar, daha yaxşı olardı. Ümumiyyətlə, Nurpaşa müəllim haqqında çox danışmaq olar, lakin auditoriyaya görə qısa danışıram və Nurpaşa müəllimə Qəni-qəni rəhmət olsun deyirəm, qəbri nurla dolsun deyirəm, qalmış evlatlarına da uzun ömür, can sağlığı arzulayıram. Bayaq dediyim cümləni mən yekunlaşdırıram ki, arzum bu olsun ki, mən görsəm də, görməsəm də, Nurpaşa müəllimin nəslindən bir yeni Nurpaşa yetişsin. O, 1971-ci ildə Profesor Bəşir Əhmədovun rəhbərliyi altında 5-8-ci siniflərdə Azərbaycan dili dərslərində şagirdlərin rabitəli nitq vərdişlərinin inkişaf etdirmək yolları mövzusunda dissertasiya müdafiə edərək pedaqoji elmlər namizədi alimlik dərəcəsi almışdır. Nurpaşa Hümmətovun təkcə Azərbaycan ədəbiyyatı tarixinin deyil, zəngin folklor örnəklərimizin toplanmasında da böyük əmək olmuşdur. Nurpaşa müəllim düzdür, ağır şəraitdə yaşayıb, ağır şərait olub. Onun ilk gənclik çağlarında atası ilə əlaqədar çox ağır vəziyyəti olubdur. Amma buna baxmayaraq, o nənəsinin himayəsində böyüdü. Nənəsinin himayəsində. Onun anasını da Yasəmən arvadda sürgün eləyiblər. Amma bu, nənəsinin himayəsində böyüyüb, dözüb, bütün o ağırlıqlara, bütün əzablara, bütün əziyyətlərə dözüb və öz vətənpərvərliyini, öz insanlara, şagirdlərə qayğısını əldən buraxmayıb. Getmirdi evə. Müəllimlər növbə arası evə girir çörək imə, o orada oturub dəftər yoxlayırdı. Əlində bir loxma quru çörək, onu gördün, göyələyə o dəftərləri yoxlayırdı. O qədər elə vətənpərvər oldu, o qədər elə insanpərvər oldu və şagirdlərlə əlaqədə olaraq. Məhəbbət qəlbimə hakim hər zaman, daim keşişdədir iti gözləri. O məni sorğusuz qoymadı bir an, həyat sirlərini duyandan bəri. O məni sorğusuz qoymadı bir an, həyat sirlərini İctimai keçmişinə əlaqədar ona irəli keçməyə qoymurdular. Amma sonradan reforması, Xruşovdan sonra o imkan tapdı, ona şərait yaratdılar və o didiğini eləyə bildi.
Ümumiyyətlə, o dövrün, hər bir tarixin, öz dövrünün siyasətini yaxşı başa düşürdü. O başa düşürdü ki, düz yol şagirdləri yetişdirməkdir. Düz yol xalqına xidmət eləməkdir. Düz yol vətəni sevməkdir. Və bunu başa düşürdü, bunun sahəsində də o işləyirdi, axıra kimi də belə işlədi. Əlbəttə, onun haqqında bu saat cəmaatın da yaddaşında müsbət fikirlər var. Və cəmaat heç vaxt unutmur onu. Bahtiyar müəllimin də ona çox müsbət təsirləri olub. Onun şeir yazmaları Bahtiyar müəllimin hesabınadır, Bahtiyar Vahabzadə. Çünki onunla dost idi, onunla əlaqəsi var idi və həmişə şeir haqqında, ümumiyyətlə, yaradıcılıq haqqında söhbətlər gedərdi. Ona görə o şeir yazanda da o Bahtiyara geyib oxuyardı. Görək bu şeir necə şeirdi. Bəzən o çox tənqidi şeirlər yazırdı Nurpaşa müəllim. Bu rüşvətxorlara qarşı, nə bilim, müəyyən sosial ədalətsizliyə qarşı. Məsəl, burada şeirlər yazırdı, tənqidi şeirlər yazırdı. Bu, əlbəttə, Bahtiyarın da buna çox böyük müsbət təsirləri olub. Bahtiyar müəllim bizim məktəbə gəlirdi. Bizim məktəb, qabaqçıl məktəb olanda Bahtiyar müəllim təbrikə gəlmişdi. Murtuzayevlə, birinci katiblə. Bizim məktəbdə oldular. O vaxtaşırı gəlirdi. Neçə dəfə bizim məktəbə gəlib və Nurpaşa müəllimlə onun əlaqəsi var idi və onların yaradıcılığına da təsir eləyirdi. Azərbaycan gözəl diyar, seçlənən ana vətən. Yarandığım ilk zamandan ilham almış könül səndən. Dolanıram mən Qubanın geniş alma bağlarını, bu diyarın könül açan qatar-qatar dağlarını. Dolanıram Mərdəkanın bol üzümlü çöllərini, iləyirəm bağçaların təzə açan güllərini, eşidirəm el oğlunun tarlalardan gür səsini, dinləyirəm sonaların könül açan nəğməsini, çəkir məni öz qoynuna Lənkəranın limon bağı, fərəhlidir bu torpağın başdan başa hər bucağı, bizim Şəki tül geyinir, gündən günə yüksələrək məni isti ağuşunda böyütmüşdür bir ana tək. İldən ilə artıq olur bu məkanın bol ipəyi. Qızıl Bakı, gündən günə yüksəlirsən, nə gözəlsən. Səninlə bir ucalıram, səninlə bir gülürəm mən. Torpağından qüvvət alır sinəndəki hər qəhrəman. Yaşa, yaşa, əziz anam, al günəşli Azərbaycan.